Səliyyətdinin döneceğim bu meseleye Nazilə Hanım. Siz Allah səbirli olun çünkü hayat yoldaşı mikrofon var orada. Səliyyətdinin kiminləsə problemi olup mu? Olmuyor. Birdən-birə bunu kimləsə yoxa çıxara bilər. İçki içən idi de ümumiyyətlə. Yox, belə yox. Biraz hündürdən danışın. Mədəsi xəstə idi. Mədəsi xəstə idi, bəs gecə bu toyda yeyib çıxar. Toy içkisiz toy olub. İçkisiz toy? Xeyr. İçki içibdi xanım. Ola bilər. İçkili olubdu həyat yoldaşınız. Siz də Elməddin kimi deməyin Allah eşqinə. Yox da evə gəlmədi. Elməddin kimi içməyənlərdən idi. Yox da evə gəlmədi. Hər şeyi düzgün demək lazımdır ki, tapaq. Bilirəm, ona görə doğruları. Deməli, toyda içib, siz deyirsiniz, siz atasısınız. Yaxşı, bu 5 ay neçə ay itib? 54 gün. 54 gün. Hemen yerə gedə bilərik. Bəli. O itən yerə. Körpüyüm yanır. Olur. Sizcə? Yıxıla bilərmiş. Ah, hanım, qurban olum sizə, başınıza dönüm. Kəlbətinlə ağzından söz çıxardıram. Qurban olun, biraz hündürdən. Sizin deyirəm, həyat olar. Yoldaşınız itib. Mənim mənimki içsə, siz məni burada görərsiniz. Allah eləməsin. Sizinkini mən yenə tapıram. Mən nə eləyəcəm? Allah eləməsin. Allah olun. Mən nə eləyəcəm, hə? Yani valla. Çətin yerdə deyil. Zarafa deyilmək gərginlikdir də. Bir damcı üzümüz heç olmasa gərginlik içərisindəyik. Niyə güldün ay Elməddin? Yəqin sən taparsan. Vallahi yox. Artıq köməkçidir də. Yox. Hər şey. Elməddin artıq mənim köməkçimdir. Hə. Ehtiyatlı olan psixoloq. Bəli, ehtiyatlı olan. Yox. Bir məsələ yadıma düşdü. Deməli, uşaq övladlarınız var. Övladların da var. Nə vaxt evdən bu adam yoxa çıxıb, sonra ortaya çıxıb, yoxsa? Yox, elə bir şey olmuyor, heç vaxt. Heç vaxt. Heç vaxt. Bu qədər vaxt sizdən uzaq qala bilər? Yox, qala bilməz. Heç kəsinə düşmənçiliyi də yox. Düşmənçiliyi də yoxdur, sakit adam olur. Onda siz həyat yoldaşsınız, deyin görüm, bu adam nə hiss edir sizin qəlbiniz? Həyatda deyil. Yox, mən elə bilirəm ki, sağ. Sağ ol. Amma kiminsə yəqin ki, əlindədir ki, o gələ bilmir. Bəlkə sizdən qaçıbdır. Yox, gedin araşdırın. Bəlkə aranızda söz söhbət olur. Yox, gedin araşdırın. Yox, mən araşdırmıram, mən sizə inanıram. Yox, heç vaxt olmuyor. Söz söhbətiniz olur. Yox, yox, yox. Bizdən birə bu adam yoxa çıxıb. Deyirsən ki, bu kiminsə əlindədir. Çox maraqlıdır ki, axırıncı dəfə Səliyyətdin çobanın yanına gedir. Ona siqaret aparır. İçkili olur. Çoban ona deyir, qal burada. Amma yolda gedərkən polisin əlindən qaçır. Maşını polisin yanında qoyub, özü gizli qaçır. Mən geri qayıtmalıyam, maşınımı aparmalıyam. Maşında nömrə yoxdur. Polisdən də qaçıbdır. Çoban deyir ki, gecəni burada qal, sabah gedərsən. Yox, geri dönməliyəm deyir. Geri dönür, körpünün üstünə çatanda polis hansı ki maşının yanında... Və çoban zəng edir. Çatdın mı? Deyir, yox, çatmamışam. Və birdən çoban qəribə səslər eşidir. Xışıltı səsləri. Sonra danışıq kəsilir. Alo, alo, cavab yoxdur. Sabah çoban gəlir. Yox. Elə həmən dəqiqə gəlir çoban ora. Yoxsa sabah gəlir. Çayı yanır. Səhər, səhər. Çoban görür ki, Səliyyətdindən heç bir xəbər yoxdur. Gecəni yatır, səhər gəlir çayın kənarında. Körpü, neçə metrlikdir körpü? 8-10 metr körpünün üstündən aşağıda çaydır. Çay bura qədər, haradasa bir 50 olar, 30. İti axan çaydır. 70 santı. Hə? 70. 70 santı. Daşlı çay, daşlı çaydır belə, iti axan. Çaydır. Arxdır. Da kanalizasiya suyu gedər, arxdır. Aydın. Kanalizasiya. 70-80 santim. Ha, rayondan. Süni bulanıq kanaldır. Oğlanın boyu neçədir, oğlun? 1.75 boyda oğlanın boyu. Dibi daşlıqdır mı? Xeyr, xeyr. Deməli, oğlan düşür, güya, mən bilmirəm.
Və gəlir o çayın qırağında Səliyyəddinin telefonunu tapır çoban. Çayın kənarında. Bəli, çayın kənarında və telefonun qabı yoxdur. Qabı yox, kabloku yox. Allah, göydən düşəndə yəqin qab da düşüb. Qabı çıxardıb göydən. Göydən düşəndə qab öz-özünə açılıbdır da, sehirli bir şeydir. Körpünün üstündə. Hə, körpünün üstündən düşərkən qab öz-özünə çıxır, telefon ora çıxır və 10 metrlik yuxarıdan düşən telefon mənim telefonum olsa cilik-cilik olardı. Yəqin Səliyyəddinin telefonu dəmir, beton, zat bunlardan olduğuna görə telefon sınmır. Çoban da gəlir onu tapır və indi həmən çoban hardadır? Qusarda kələm satır. Maraqlıdır. Bu qusara niyə kələm satmağa getdi? Ay Elmətdin, sən bilərsən. Ha, kabloksuz düşür özdə. Kablo onu saxlamalıdır normalda telefonu. Yox, maraqlıdır ki, bu çoban o telefonu tapmaqda bir dənə orada maraqlıdır ki, çoban da tərk edir. Bu boyda millət gedir tapa bilmir. Necə? Bu boyda millət gedir tapa bilmir. Çoban o telefonu tapır. Samurayın məsələsi necədir? Orada da əmi ilə əminin yoldaşı tapır. Hə, elə məni rahat mənim bir də dedi. Sən ona nə düşünürsən? Artıq mənim köməkçiliyimdən çıxdın, Sehran bəyin köməkçisi sən. Ehtiyatda olan ekstrasiyyət. Hə, deməli, çox maraqlıdır, eləmi? Çox maraqlıdır. Səliyyəddinin axtarışı, Səidənin axtarışından heç də geri qalmayan bir axtarışdır. O çoban indi qoyunları qoyub ucarda, özü gedib qusarda kələm satır, dostlar. Mövsüm deyil bəlkə. Səliyyəddinin bəlkə həyatında başqa bir qadını olubdur. Maraqlıdır. Necə? Yox demək, birdən hər şey başlayır. Dəqiq bilirəm. Dəqiq bilirsən. Yox, telefon da olmuyor. Aha, yaxşı. Başqa olmuyor. Tamam. Oldu, aydın.